Danışın bir neçə əxlaqi problem yaradan bəzi səfeh insana bənzər yaradılmış adama oxşamaz iblis balasından. Yəni şəhvətlə dolub daşmağa hazır zoofildən. Ki il-ildən çoxalır heyvana bizlərdə təcavüz. Nə toyuqlar, nə qoyunlar, nə pişiklər, nə də itlər belə bir vəhşiliyi insana etməz ki, onu insan edir. Hələ eşşəklərə bir başqa meyillənmə var ətrafda, bilirsən nə gəlirsən, nə gedirsən, nə baxırsan, nə görürsən. Bunu mən xəstəlik adlandırıram, qandadır bu, candadır bu, hər nədir dövrandadır bu, niyə insandadır bu, xəstə fikirlərlə dolu, xəstə beyinlər dolaşıb indi cəmiyyətdə biabırçılığın həddi də yoxdur. Doyuğun cəddi də yoxdur ki, vurub mundar edə, lap beləsin, ya da Allah elə bir şillə qoyar, şap beləsin, ya həkimlər buna bir çarə qılıb, hop beləsinlər, bu problem kimə qalsın, kimə nə olsun? Nə bilim mən bunu bir kəs işə salsın, ölən ölsün, sağalan varsa sağalsın.